Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Bir şey, nə qəşəng. Belə tak. 2 dənə var idi, necə? Girmədiklərimizə qırmızı qoyuruq elə. Girək də buna. Ha, heç bir hada ha qırmızı çıxır. Brat, girək də buna, brat. Girək bura. Su axı. Mən girirəm. Girik, mağ girdi. Bəs Ceyran? Ay gəl, Ceyran Meyran otarmırıq, gəl. Axşam girərdi də, gündüz gəl. Ay gəl. Ay bilə pis səslər eşidirəm. Vabşam bura yaşıl qoydum çünki yəngi. Ay girmiş. Burası yuxarı çıxır, çox pis səslər var burada. Bəbişlər. Ay düş. Bəbişlər, düş. Hər nəcə düşürsən. Ay çox dərin niyə bura? Burat onda siz birinci düşün. Ay sağ ol. Yox. Hər nəcə. Baba içindən keçdi. Düşdəsən. Bəbişlər var. Nə var? Bəbişlər. Dedim axı. Var öldürür. Nə problem? Öldürəm bəbişlər öldürəm. Bəbişlər ölürsən? Hə. Burad düşmək istəmədi mi nəsə bir anlıq. Mən dedim da sevirəmişdik də biz hə. Aaa! Bu niyə şpaqat asır? Qaçdım. Aha! Aha! Örümcə! Sö, yuxarı çıx, tez yuxarı çıx. Örümcə ver atlam. Məni öldürdü. Burad təzdən dirib. Sevirəmişdik. Mən öldüm evdən. Evimizdən başlayırıq. Gözə mən çıxıb təzədən girəm. Adama deyəsən ki, səbiş hardadır? Bax, səbiş hardadır? Amma mən də düşdüm, gördüm, mağı şapalaq qoydular, qalxdım yuxarı. Mən çıxıb təzədən girirəm. Bəli, bəlkə şey difficulty-ni azaldaq. Gəl bir dənə bura dinamit at. Yoxdur, gəlirəm. Bax, görürsüz belə elə şey tapmamışdıq o qoynumuzda ki, bəh. Ana. Gəl bax bura dinamit qoy. Qoymaq olursa birbaşa qoy, yandırıb qoyursansa yandırıb qoy, bilmirəm orada nətərdi, yadından çıxıb. Amma bu nədir, ingredient var bir dənə şey. Haysa, qoysan da ora. Qoymuşdur. Odunun üstündə damla, ay bla, odunun üstündə damla, o nədir? Məni eşitmirsiniz, öpürəm bla, öpürəm. Bura dinamit partladır, bura indi zeynəndə bura. Doğuşam. Mağ, bir dənə mikrofonunu düzəltsə, mikrofon səsi çox yuxarıdır, səsin xırtılı gəlir. Mən nə vurdu? Ay ki, ilan. Ha, burada hörümçəkdir, məni vurdu. Nə? Amma? Qaz öldürdüm. Baba. Səsə zaltım uca getmişək, bura. Baba, boz hörümçək gəlib. Hörümçək məni öldürdü, meydimin üstündə gəzir. Haradan çıxdı bu göl? Boz hörümçək. Ay sizin ağzınızı, sizdən gələn xeyri mən. Narazı bana. Yandır. Yandır da oxu sonra. Mağ olur, mağ vecdərinə deyil. Get başın qaç, sağaldın. Harada salın buraya, təzən sevi başladın, harada qoyun. Mənim beynim döndür. Sağaldır. Bey, harada qoyun bunu. Beynim döndür. Of, nə butulka qurdun başına, ədə alkaş də elə bil. Oyla, qoydu, öləcək o, yoxsa yox? Ölməyəcək belə gedişinə. Harada də o? Oy bilə, xiyar tu, bağışda söydüm səni. Hala. A, mənim üstümə gəlir. Qoymayın. Səndən xoşu gəlir, yürə, sağ bir dəfən qoyub. Yandırdım, ölümdən qabaq yandırdım heç olmasa. Hə, öldün yenə. Amma yandırdım. Qulağımın divindədir, brat, mən qorxuram. Sən yenə niyə öldün, sən də? Xiyar çox sürət. Ölmə, qoydu, bir dənə qoydu, canım getdi hamısı. Sən ölmürsən. Çəkir oradan septim, vuracam bunu. Öl bilə. Daşla sən öldürəyim. Bedinədir. Başım qutardı. Öldüm. Bu arada gördünüz də şey. Babar, sən də. İzləyicilər tapdı TT-nin aymama qışqırma səhnəsini. Mən əzbər bilirəm o momenti prosto. İndi sən hədə, indi sizə salmırdı. Vabşim, onu tapan adam Murad adlı izləyicim. Burdan təşəkkürlər, burdan öpürəm. Zorsan, möhtəşəmsən, Murad. Orada şəkil ekranda yayın göstəririk də onu göstəririk. Eşq olsun, eşq. Aylon, mən ona görə əzbər bilmirəm. Sən nə görə əzbər biləm? Sağ ol dənə, nə izləyiciyə bilət? Mən deyim? Hə. Murad idi, elə adı? Aha. Murad, öpürəm.
Qısa və net. A, yemək. Vabşam, Murada burdan bir oyun hədiyyə eləyəcək, amma nə vaxt hədiyyə eləyəcək bilmirəm. İndiki asıcılıqdır çünki. Kanka, amma bir oyun. Amma bir oyun. Anam hansı oyunu? İstədiyi bir oyun var. Ha? Amon simulator yox. Bazı The Forest hədiyyə eləmək olar. Sonra başqa nə oyunlar var qəşəyə oyunlar? Raft. Raft hədiyyə eləmək olar. Sonra. Əslində mən xoşlanmıram, mən məsləhət görməzdim. Nəysə, da vabşam, bir dənə qəşəy yüngül var bir oyun olsa hədiyyə eləyərdim. İstədiyim. Ha burada nə oldu? Niyə görə çıxmır bir dənə heyvan? No çuvak. Ya ha kərtənkələ var da putana. Hanı. Mən kərtən. Hanı kərtən. Abi bir qaçdı. Girəm kərtənkələ. Sevirəm onları. Məntiqredi ki qaçdı qaçacaq da bəs. Yəni daha üstünə nizə. Bir dənə fəsə qaçmaq xahiş edirəm. Ha yox dayan ev məndən hara qaçır o uğraş bilə. Qaçma. Ha всё. Şo. Götür, ətini istəyirdin? Mən də götürəm, yox götürə bilmirəm. Aha. Doşan. Bir dənə də çək, kərtənkələ. Var, mənim gözüm görmür. Kərt gördüm. Doşan. Gördüm. Qaçır ha. Qaçacaq da mı? Sənin üstün adam qaçsa əlində nizə ilə. Nə məntiqdə də kərtənkələ qaçır. Oy bir ya, təsəvvür etsən qaçırmış. 10 septim deyəndə heç nə demirdiniz, mən deyək ki, mən Mark Tupoydu. Çünki Mark Tupoydu, ha. Aloe toxumları ardadır xəritədə burada, babaş. El evlərin yanında, nə bilim. Mən oradan tutum. Hə, o mənada demədim, amma xoş. Nə qarırıq, bəylər? Hə, inventorda, bir şeydə, ən aşağıda. Siz nə təklif eləyirəm? Təklif eləyirəm bir dənə qəşə bir yerdə ev tikək və o evlə yeni evimiz arasında bir dənə kəndir qoyaq. Kəndir dedilər. Kəndir keçikəliş var ha. Yey, baltamı gücləndirdim. Biraz da gücləndirəcəm. Ha, bura nədir vəbşə? Xəritədə bura nədir? Ayda xəritə tapmamışıq, ey içinə bəhməz. Qəşədə nəcə qəşə yerdir. Mənə elə gəlir içəydi. Bizim evimizə gedəndə çaydı. Hə, çayın axıb. Siz nə deyirəm? Bir dənə bəlkə suyun üstündə üzən ev quraq gölün içində. Başın çatmır sən. Olar. Çay boyu ora bura gedib ancaq heyvan toplayaq. Ayda öldüm. Ha. Ayda öldüm. Qaldırın, öldüm. Sırf heyvançılıq. Heyvançılıq nə idi? Necə öldüm bura sən Allah. Az qaldı, davay. Nə qədər qaldı? 14 dənəsi. Kəsmək lazım olur. 11 dənə. Biraz da sinək. Davay, sin. Acam, şokolad ye. Vay, sin. Da çox ağac var. Doldu ya ağac. Ay, nə səviyyəsi sırqılqa ilə gəzir yiyə bilə. Doqlus. 7. Septim gəldi, ucə 5. Əbək üçün, biz ikimiz 2 dənə götürürük. Septimdə 1 dənə götürsə bəsdir. Burdadır ay baba, hara gəlsin, burdadır, hamısı burdadır. Sö, baba, et bu septim, sən bir dənəsini gətir. Arda bir dənə. Doğuldu, o tərəflərə get biraz dərinliklərə. Sö, septim bir dənə, babaş da iki dənə qutardıq. Acam, ey. Tapdın ki, birini tapdın. Yox, 2 dənə də tapdın. Ha, 2 dənə də bilə. Mən gözüm biri gördü. Keçək. Tak, birincisi lampışka qoyaq evin içinə. A, bunun sevi yox idi. Yox, kravat düzəltmək lazımdır buna. Birinci şey düzəlt. Ət yığmaq yeri. Tez, yoxsa ətlərim hayf olacaq. Düzdür. Qoy mən qoyum. Arxandakını da qoy bir dənə yandır. Biz siz ara gəlmişik. Biz köhnə evimiz tərəfə gəlmişik. Başa düşsən o gölün ortasında ev var idi. Val idi. Ay hala o qədər mim oldum ki, rinalını səhv saldım. Val idi, belə mi? Val idi. Oy hala. Kraka. Oy hala götünü yiyim, oy hala. Ay bilər, dutamma. Ay burada göy şeydən var. Göy beri.
Blueberry. O giyilən Göyberry. Mən yedim. Göyberry. Mən yedim, sizə deyirəm, yəni aşçısı gəlin də bura. Siz gələnə kimi hamısını açacağım, taksa gəlməyin. Mən dediyim kimi, mən... sən aç hamısını, mənim lazım deyil, mən... Parça, izolenta. Mən hələ Ceyran dağılacağım. Gözlə, adam ol, adam ol, kişi ol. Məncə o par... o çantalardan tapılan şey hamamız olur da. Ayrı. O, oxlar var babaş burada, gəl. Profesional oxlar. Ay, bir laborigen də var imiş. Mən də oşu çatdım o şeylərə, çantalara. Şokolad çat. Aborigen də var, səndə. Aborigen var. Məndə? Burada, ay, səndə nədir? Gəlin, kömək eləyin. Bozdu özdə. Burad, mən... Ayda, 3 dənədilər. Gəlirlər yanınıza, bəylər. Mən çantaları götürürəm səndə. Aa, bir dəqiqə, bu o vaxt qurduğumuz evdə. Gəldim, Murad, gəldim. Murad, sahildə 3 dənə boz var. Magda orada sumkaları açır. 4 dənə hətta. Biri daşa ilişib qalıb. Anı, mən görmürəm. Getdim, Murad, getdi. Dediyim, bax dediyim şey var. Ha, siqaret kimi düzülüblər orada. Ha, qaçdılar. Sən tapmısan o çantaları. Açıqsa mən də götürə bilirəm. Taksi götünə başına yaxın. Ma, babaş, burada oxlar var. Gəl, sənsən bizdə oxatan. Gözlə. Gəldim. Ceyran, sən öl Ceyran. Düz qabağımdadır Ceyran. Susun. Mən... Yox, mən ona söhbət eləyəcəm ondan. Quş, doğuşan yatırdım sizə. Babaş, doşanı sox götünə, gəl burada oxları götür. Abi bu dalbaba bax, şeylərin yanına gedir. Sumqaların da mısını açmışsa, adam düşürür. Gəl bura, qalx yuxarı. Flayerlər də var burada, gəlin flayer də götürün. Oy, bəl, flayer deyir, abi. Ay, da bu düz aborigenlərin yanına qaçdı, sana tupoy heyvansan. Sən kimi tupoy heyvan görməmişəm mən. Abi bu nə oxudur, bilsən? Adı ox. Prosta profesionalındandır. Ay, daha aborigen tutdu məni, de süpür burdan. Headshot sənə. Vay bilə. Yaşıqa burdan götürmüşdür. Öldüm mən, öldüm mən, öldüm mən. Ceyranın dağınıza düşürdüm. Öldüm mən, öldüm mən, öldüm mən. Sadə deyən vardı, get Ceyranın dağınıza. Ceyran axtardı. Zor elədim, zor elədim. Ceyranı istəyirəm. Ömrəm Ceyranı istəyirəm. Gözlə burad, öldürüb gətirəcəm də sənə. Amma sənə lazımdır da, niyə görə şey gəlmir, səbiş gəlmir. O Ceyranı iki yana oxda evdir, üçüncün dəyməsində bu göz zumdu şeydə qaçdı. Abi, mən bəxtim niyə yoxdur, mən bəxtim niyə yoxdur, mən bəxtim niyə yoxdur. Hə, yaxşı, başını klaviatura çırpma, yaxşı, yaxşı. Çırpacam. Gəl kömək elə, dola, burada bir mağaz kömək elə. Mən gör nə maraqlı baxırlar bizə, gör nə maraqlı baxırlar bizə. Mən Ceyran yoxdur. Hə, sən papadan niyə qoyanda bir dəfə ölürlər də, bilirsən babaş. Oxdan? Ha. Vabşidə, hə. Ay, bilə, hörümçək. Nəhəng daşı, hörümçək dedik. Qoyma! Oğraş! Mən ucu mən Ceyran istəmirəm. Ceyran getdiyi tərəfdə nəhəng var. Nəhəng var? Hə, gəlir indi bura. Gətir onda, gətir onda bura, evimiz buradadır, evimizə yaxın gətir. Evimizin yanı... Ayda, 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 bunu görürsünüz də nə vəziyyətdə əmindir. Parkurunu gördün o bozun. Ayda. Ay, yanınızda da var. Hə, görürük də burda. Nəhəng? Yox, ay, şey, abıçın. Abıçın. Abıçın, bro. Stuçın. Stuçın, bilə. Çəkilin, çəkilin. Götünə. Çəkil, sepdim. Çəkil, çəkil. Ups. Aa, ox deyirdin. Harada da ox? Göydə, yuxarıda təpədə. Bələt, çıxdı. Nə oldu? Atdınız zadniyə hamınız, bələt. Davay. Dinamitlər. Davay, bələt. Hanı ox, mənim gözüm kördü. Burad, yuxarı qapı, yuxarı. Yuxarıdayım da, burada yandır. Yandır. Hanı, şey. Hara apardın, bura yandırdım, ay, bura qoydum, ay, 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 bura qoydum. Yanmıraq o, ha. Amma yuxarıda ancaq şeydə flare vardı, yoxdur şey. Ha, onu da götürmüşəm hamısını bura. Mutta mutta. 4 tanəsini verir onu öldürəndə. Yuxu. Vay, kafayı. Ayətim onu öldürən, Ceyranı öldürən. Kafa. Hə, bunu adamı yandırıb da sümüklərini yığan adam bunu. Kavayı, kavayı. Ay Allah, nə gündə ya. Ət asmağa gedirəm. As.
Ay evet gidenler ya çok şey götürmüşler. Aha bir dakika bir dakika bizim et koymak yerimize fikir verin yok oluflar. Görseniz et dedim de baga düştü. Mene işteyiz baga düştü. Ha ha ha. Baga düştü. Et asmak butonu axı hamısı mende var. Mende baga düşür şahsın. Götür onda hamısını götür onda. Gedek göyüm hala doğuşan tələlərimə doğuşan düşüb. Açma ağızmə. Doğuşan da deyinsə 3 dənə doğuşan öldürmüşən. Zatkınitis belə. Çütdə mən bu oyuna qayıtdım ki ordakı o doğuşanları çütdəşdirim çoxaldım. Orada əti qap, doğuşan əti qap götür onu. Balıq var qalat, ağ doğuşan. Saxla gör burada evi, amma gölün ortasında saxla, bergenlər qırmasın. Saxla, saxla, saxla. A, a. Stop, stop, dala, zadni, zadni, zadni ayaqladın. Zadni vur. Biraz da, davay, apar, apar, apar. Qılaş, biz dala vermirik, lazım olsa qabaqdan döndərik. O bilməyə, o bilməyə. Ay, bilə. Əslində bu gəminin vəziyyətində olaraq, hə, yəni gəmin bu dəqiqə sən dala-dala verəmirsən. Hə, özün şeylə, nə qarırsan. Əyib yox, qırsınlar. Hə, nə qırsınlar, başını çatmır, hə. Hə, zor, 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 saxla, saxla, saxla. Su zor. Mondiyatı çatma, ora. Aaa, doğma evimizə gəldi, çıxdıq. Ətləri götürün də bə. Amıq, ətləri bilmirəm, doğma evimizə gəldi, çıxdıq, mən ona bu dəqiqə gedirəm. Ətləri mən götürdüm, amma hamısı yerləşmədi əlbəttə ki. Qalanını siz götürün. Sodaları yığdım bura. Bir dənə dərman götürdüm. Şokoladlar yığdım. Gedək, gedək, gedək. Suyumuz dolu, bləd. Suyu da içdim, daha gən gedək. Gəlin gedək. Mağazinimiz doludur, bəylər. Belədir, içsin mağazı olmayın. Hər şey doludur. Cibimizdə də doludur, yəni yerləşmir. Belədir, içsin mağazı time. Şokolada da yer qalmadı, heç nə yer qalmadı, nə oldu ki? Belədir, içsin mağazı. Aa, mən biraz qoymaya sorudan soxdan. Gəlin bazar store tikək. Doludur, nə qoyursan? Gəlin bazar store tikək. Ay, brad, mən deyirəm mağaraya gedək, bunlar yenə başladılar belə. Brat, bunca eləyək girərik. Aya, bu çiçəkləri kim əkdi bura? Mən. Çiçəkləri bu tərəfə ək. Hədə, fərqi nədir? Fərqi çoxdur, bura ancaq blueberry yeridir. Vitamin yemək üçün yeridir. Estetika, gözəllik. Babşım, gedirik biz onda belə başa düşürəm. Hara? Mağara. Mağara. 29 lokus istəyir. Nə istəyirəm? Niyə 29 lokus istəyir bizdən oyun? Hə, biz getməmişdən əvvəl bir iki dənə tikilişlər düzəltdim o evdə. Nədən nə? Aha, gəldilər. Getdik mağaraya. Olan səslə gəldim. İndi çox məzə olar. Mağaraya girik, orada da aborigenlər. Çıxırıq, sırazı bizi gözləyir aborigenlər. Səsim deyəndə sırazı... Çıxan kimi sırazı bir şey. Samolyot tərəfdəki mağaraya getməliyik. Samolyot tərəfdəki. Mən də onu deyirəm də. Əsandın abi. Apardım, apardım. Samolyot apar da mağ. Nə, mən haradan biləm. Hə, öldürün gerək. Hə. Ata ağlımdan o gəldi ki, mağı öldürək, dirilsin. Hı-hı. Oy, belə qorxdum. Aya, samolyot tərəfə getmək lazımdır mağ. O, ha tərəfdə idi. Hatıra əftədir səmələ. Bax, mən sizə deyirəm, xəritə, xəritə və kompas lazımdır. Dardız yoxdur. Çox uzaqdasınız, ey amıq. Niyə elə uzaqdasınız? Ay kişi, xəritə ilə kompas lazımdır. Ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə. Mən arxıda qoyursunuz. Amıq, mən arxıda qoyursunuz. Ay, katan olan yerə gəldik də, deyəsən. Hələ biraz gedəcəyik, amıq. Yo, yo, bax, buralarda bir yerdə mağaraya giriş var. Əminəm, 100%. Daşın arasını olan demirsən? Bilmirəm daşın arası ya yox, amma burada mağara var idi, özə katana girişidir. Katananı buradan tapırıq. Hayda, ona bax aborigen maqla qaçma tutma oynayır. O tullanır. Əlçə məndən, əlçə məndən. Babaş qoru, babaş Naruto kimi şey elədi, teleport elədi. Ala, alasa, alasa, alasa. Ölə, ölə, niyə ölmürsən? Gözlə bir dənə, gözlə. Ooo, qapqan. Gördün? Gözlə, ala sən. Qapqan deyəsən, öyrəndim və oyunu. Gördün, neynədim, brad?
Oxstrem, oxstrem, oxstrem. Aa, 3 dənə deyirlər, brat. Bla. Daha çox, ha? Allah, 4, 5, 6, 7. Ceyranı da saysaq 8. Oy da, yanan top attı uğraşı üstümə. Eləyirdi, brat. Cındıra bax. Molotov attı üstümə. O top atmadı, brat. Top topu çəkir. Biz olduğumuz yerdədilər. Burad yanındadılar, xəbərin yoxdur. Burad oradandır. Qaçın, bax bəylər, mən atvetsat deyiləm, ölsəz mən atvetsat deyiləm. Mən qaçdım burad. Həmşə kimdə yəni? Sən qaçmırsan axı, bulət. Ah, biri suya girdi, öldü. Sizdə oyuncağın bir əli var, ucə, yoxsa yoxdur sizdə oyuncağın əli? Bir ayağı, burad, bir ayağı. Ayaq da məndə əldir. Məndə ayaqdır, deyəsən. Qo baxım. Lol, nətər olur elə. Ana? Hə, əl imiş, düzdür əl. Pardon. Pardon. Ə, bu başqa mağaradır, babaş. Ay, dam da düşdülər, dam da düşdülər, dam da düşdülər, enerjim yoxdur. Dam da düşüblər. Bu başqa mağaradır. Ə, fərqinə deyil, gəlirlər, gid sənə. Mağardasan. Gəldim. Qoruyum bir dənə. Gir, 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 gir. Gir, gir. Ay bile, düz. Ölümün bir addım kalmış. Adam kimi düşün de sürüşün. Ben gözlüyorum belki özdeler de onlar da düşsünler bizim arkamızda. Şey diyeyim, biz bu save edelim hadi biz. Burada düzeldi save edelim. Düzeldi bilsek. Üreyler mi? Milat bura pis mağaladı. Bura pis mağaladı yadıma düşür. Ayda. Ama nəsə yaxşı videosu var ha, deyim sizə. Bəbişlər, yadıma düşdü. Flashbacklər var indi məndə. Şey qurum, save edəyim. Düz ver. Gözlə qurum. Abi, bizi burada... Ayda, məndə çubuq yoxdur. Siz qurasınlar. Siz qurasınız. Onun. Vurun, vurun. Bir-bir öldürəcəyik. Nəfis edin. Lən növbəyinə sıra mədəniyyat, sıra mədəniyyat, sıra mədəniyyat. Ay be, bağışı Makim qoydu. Ayda. Ab. O birinə bax yerində qaçır. Sıra mədəniyyət, sıra mədəniyyət. 1 1 1 1 1. Siz öldürün mən bunlara şey atacağam. 1 1 1 1. 1 1. Çəkilin oradan, çəkilin oradan. Bunlara molotov atıram. Çəkilin. Ayda. Yoxdur axı sən. Yanmalı idin sən. Sıra mədəniyyət, sıra mədəniyyəti, sıra mədəniyyəti. Başa düşsən sıra mədəniyyət, brat. Qaçdı mı getdi? Bunlar yuxarılar. Növbə ilə brat sıra mədəniyyət. Aha, diş, diş, diş lazımdır. Götünə soxdum alan. Ula. Niyə məni öldürürsüz axı? Niyə məni vurmaq istəyirsiniz? Nə mədəni, nə sakit öldürür, belə heç nə də. Heç həyəcanlanmadan, heç vecimizə deyil, elə bir gündə elədiyimiz şeydir. Vurun, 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 məni vurur, məni vurur. Mən, babaş dumağa qoydum. Halıq olsun babaş, halıq olsun sənə. Ürək sən, ürək. Sən onu qal, vur, mən qaldırım babamağı. Ölürəm, ölürəm. Qolum Haydi, dondu her şey. Gəl hə! Qaçdı, getdi. Ay, mən, niyə məni öldürmək istəyirlər? Şirin sən, mən. Yandıra. Ey, yox, lazım deyil sənə, lazımdır mı sən bunlar? Mən istəyirəm yandırmaq. Gəl, hə! Gör, gör. Gəl bilə. Uy da, elə bir yumruq şeydir. Gözlə, çəkil, çəkil. Ayda, dəymədi. Şöyə qabağa gedək. Qabaqda yaxşı-yaxşı feşiklər olmalıdır. Nəhət, yandırdım şu, gəlin. Burad, deyəsəm, söz ki, şey lazımdır. Bir dənə gəlin buna baxın. Hara geçsin, bir dənə gəl buna bax. Gör, nə qəşəm mədənidirlər, sakitdirlər. Bu, ona bax, şey eləyir, qucaqlaşır divarına, ama... Söz getdik, tab. Biz deyik heç nə yoxdur burada. Bir dəqiqə, mən təri yuxarı çıxacaq. Tullana bilərik, oradan da gedərik. Gəl babaş, gəl. Nədə tullandınız?
dolanmaq istəyirik. Sümüklər var idi, bu da istəmədiniz edir. Və gəl, nə sümüklər? Yaxşı, gəldim. Ağlamayın, ağlamayın. Burad, mən gəldim, yer daha güvənlidir. Gəlin bura. Burada, gəlin buradan rahat düşmək olar. Gəlin bura. Ayə, mən olduğum yerə gəlin, ayə. Ayə, ayə, ayə. Çox qabaqdasın, sizi görmürəm. Bir dəqiqə gözləyəmlər. Gözləm, bir dənə də flare atım. Bəbəş, qov. Bəbiş. Ayəl! Babaş öldürürlər. Öldüm mən? Yox, ölməməliyəm. Nidət, haradasın siz? Elə sən arxanca, qalx, Mag. Öldürmə, prosta qalx. Elə onu elədim, ha. Niyə yandırmır öfkəlləri? Pox yiyirlər. Ay, bəbiş, bəbiş arxamızda. Ay, bəlkə nəsə var idi orada? Bilmirəm, ta var idi ya yox idi, amma ta maraqlı deyil. Məncə işini yoxdur orada. Projektorun yanında nəsə olsaydı olardı, bax. Bəlkə qarmaqlardı oradakılar, qarmaqlar haradan götürmüşdük? 2004 səs. Deyəsən. Ha? Deyəsən, Mişahın yanına. Burad, mən qabağa getdim, bilmirəm, nə mən gözləyir burada. Flayer at. Mən də sonuncu flayerimi attım. Ay, pardon, pardon, pardon. Qorxdu mu ya sən məni vuranda? Hə, popşum, harasa gedirik. İçər, məncə yolu avar orada. Lazım deyil, dinamit çarəs qoyub ki. Ay, ay, yo, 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 lazım deyil. Və, lazımdır. Soğ içinə. Qorxdum. Deyək, dinamit çələsə öləcəklər də onlar yəqin ki. Bilmirəm. Babaş oradan. Lazımdır da bax dinamit. Hə. Yoxdur bura. Hə. Heç lazım olmadı. Kömək elədilər özləri. Bəbiş. Bəbişi nizəyə tax. Ay sal, davay, davay. Ay mə. Nizəyə tax. Çeydə şaurma bilə. Kebab. Hadi rəhm kebab istədi. Gəl tez ol, mən təkim burada. Bula, öldüm mən. Mən öldüm, mən köməyin. Babaş, qaldır onu. Öldür onu, hə. Sən niyə canı artırmırsan, İqba? Artırdım, ey burad. Məni yenə vurdular. Ayda, dondu məndə. FPS düşdü. Öblə. Məyət, gəlin, yenə. Aha, bunu, aha, gördünüz? Dark Souls oynayır bu. Aha, bu nətər qoydum, ha? Mənə kim qoydum? Sağ ol, Mark. Sən də mən qoydum, yəqin ki, böyük ehtimalla. Arada. Üzür, üzür. Qəst nəylənmədim. Bu taraflan sən dinamit olmalıdır, öyə. Nə qısa bəbişsən sən? Sən kim tərbiyə verir? Abi, burada nəsə var 100% deyirəm. Var da olmalı, amma biz vəbşə ümumiyyətlə heç nə görmürük. Niyə? Aa, fanarkımız yoxdur, pa düşdü. Aa, aa, ay! Öldürdülər məni. Hardan çıxdın sən? Şəkil götürdüyüm yerdə öldürdü məni. Ay, pardon. Mirəz, mən nə gündəyəm, bəbiş mə öldürdü, bəbiş mə öldürdü. Bəbiş öldürmədi, sən nəhəng öldürdü burada. Hə, onda yox, onda yaxşı yox. Onda yaxşı yox. Ay, bəbiş hörüm çəkəm, ala! Mən qoydum cüb hamısına. Qalx, Burad, qalx, qalx! Oyan, mənim qardaşım! Gəlin bura, tez, tez gəlin bura, tez gəlin bura, bu şey var burada. Uuu, dəmir götürdü, mən sizə demişdim o buradaydı. Keçən əvə biz onu götürmədik. Götürmədik zirva yalandan burda. Ay, yerdə nəsə var. Allah yox, keçən əvə bunu götürmədik. Ay, bunu görməmişim. Ay, yerdə gördüyünüz şey vardı, mənim Mişar burdadır. Mişarda nədir o? Tez olun, tez olun, yuxarı çıxın. Bir dəqiqə, bir dəqiqə gözləyəm. Mişar yuxarıda deyil, məncə. Mən qabaqda. Biləm, Şah. Burad, fanart nə vaxt tapacaq ki, bilət, mən bu spişka ilə gəzməyim. O spişkadan da var. Oydu. Nə qədəmdilər, ha? Deyəm, bizlə dalaş... Ay, bilək, deyəm, bizlə dalaşmayan vaxtlar... Hə, gəlin qabağa gedək, vursalar cavabını verərik də. Ay, bilək, ay, bilək, Riski çıxdı, Deyən, Mişar ardadır. Mişar o bir tərəfdəydi, yəni Mişar çadının o bir tərəfindəydi, yanmaq üçün. Bıraq, burdadır, burdadır, burdadır. Ətə o bir tərəfdəydi. Ha, burda bir nəsə alabiliyordu, gəlin gedək, qaydarıq da. Apar bizi çadır tərəfə. Yaxşı.
Ой, бля, бага чуть. Давай, дай, бабаш, дай, дай. Ай, са, явош, явош. Явош, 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 явош. Тәләсме, тәләсме, заур. Хәз алыр, ала бу. İnansan ondan çox biz. Oy bla. Ha ha. Aa. Ondan çox biz həzz alırdıq. Baxırdı zənə. Şo, öldü. Tapdı məni, tapdı, tapdı, tapdı. Gələ bilət. Mən özüm qorxulu adamam bilət. Mən tualetdə körüm səy səhv çıxartmışam pajizni. Gə bilə. Hə. Gə bilə. Aa. Gəldi, gəldi. Gə bilət. Qarışqalarla məsləhətləşən adamam bilə. O tərəfə bir dənə bizim bundan atdı. Harda də? Qabaqda qabaq. Tulla. Ananı fısıldadı. Hə. Gel anova fısıldadı. Abi la aramız arada öz bir-birimizə qoyduq belə fısıldamaz. Mənim tahta burada niyəsə dəymir? Başa düşmürəm. Abi la canım yoxdur. Abi la, abi la, abi la həyat mənə dar, abi la. Atar yuxarı çıxsan sən. Abi bile heç nə görmürəm. Gəl nə çay şeyə gedəyin. Apar babaş, apar bizi. Ha, gəldi, gəldi, qayıtdı, qayıtdı. Ha, pox yer, qoy qayıtsın. Ha, öldürürəm indi. Öldür, gəl. Öldürdüm. Amma burada da biz öldürəcək, biraz tez olasan bəlkə bura. Rahat, mən çalışıram. Əlindən gəldiyi qədər tez, tez al. Abi bile zəhləm gedir buradan, yadıma düşdü bura. Mən tək qoyub getdiz vəb şey. Aa, orada bura gəlirmiş ki, orada bura gəlirmiş. Arxaya va, arxamda şiş çıxı mən atmışam. Hara getsin amıq, elə sən, sən görəm, sən arxanca gedirəm mən. Ay, çamurdan bu, çamurdan yadımdadır. Ay, bilə, dondu, ay, bilə. Dərman tapsaz xahiş edirəm, götürməyin, qoy mən götürəm. Baxdım, mən özümə götürdüm. Ay, bilə, canım yoxdur. Nağarım. Doldurmağa, nağara çal oyna, bilə. Özdə komanda oyunu oynayırıq, ha. Burada toşu şey, mənim canım gəlsən üçünlə çox çox da. Oradadır, bax orada şıxlar olan yerdədir, gedin ora. Gedin ora ha, demir ha, gedək, gedin ora. Göt qorxusu yaman şeydir deyirəm ha. Aha, buzi, buzi. Buzi, buzi, qa, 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 ay bilə. Hara bura, hara bura, hara getməliyik burdan. Çoxlu buzlar düzəldin, üçüncü şeydir. Nə dedilər? Üstümüzə bir təcavüz gələcək, yəni. Hə, təcavüz, gəlin gedək, mişarı götürək, burdan rədd olaq gedək. Hə, gəlin, gəlin. Hələ rədd olur, qələn Marqın dediyi yerə də gedəcəyik. Hə, da ora gedək rədd olaq. Nə oldu? Əl üstümə düşdü, dedim, buna da olur. Saat var, götürdüm. Rəşqal qədəyəm. Götürdüm, götürdüm, götürdüm. Abı yəhəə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 ə Gəl yemək də yeyin, bir şey var burada, yanıq var. Yanıq var? Yanıq. Üçümüz də yanırıq. Uyuy, hanım işar, mən görmürəm. Stone üstündə də burad. Və burada şey filan da qalxıb gedərik, gedərik. Ha, tapdım. Mağın dediyi yerə getməyir də onda. Ə, nə bilmirəm. Çox yiyirsən, gedirik. Mən əsas oldurmağı tapmışam, bir dənə şey tapsam, o suyun içindən girməyi. Ha, fanar, fanar, burad, fanar, fanar. Ha, ha, fanar, fanar, xəritə, kompas. Yemək olan yoxdur. Gəlin bir bura gedək də, nə gəlin orada planlanmış. Hala yoxdur yemək, inansan yoxdur. Doğuşan dərisi var, yemək yoxdur. Məndə var, məndə var. Məndə bir dənə var, onu. Məndə də var, məndə də var. Ayda millət, acımdan ölürəm, gəlin şey eləyək də, yavaş yavaş məncə çıxaq. Gözlə, hamımızı yemək qoydum. Hoppada. Oy, bilə, nə imişsən, sən nə imişsən, ha, ma. Məndə şokolad da var, nə lazımdır, deyim, brat. Çəkin bir. Nə imişsən, ha, blət, sən, blət. Sənə supermarket, sənə supermarket mağ deyəyəm. Nə deyirsiniz, Mişarla gəzəyəm. Bazar store mağ. Allah, saatdan çox saat var. Oyuncağın ayağını götürdü, deyəsən. Yox. Abi, oyuncağın ikinci ayağını götürdü, əlini. Əl deyə, brad, əl. Əl, əl, əpənə, əldən çıxdı kəpənə. Ana, mən niyə tapmadım oyuncağı? Oyla, bir şey deyim, biz burada olmuşuq, tonqalımıza bax. Ə, bizim deyil o. Olur. Ə, ancaq bizi kimi dalbayoblar ölü bədən yanında gətirib burada tonqal qoyarlar. Yox, bunlar burada mağarada yaşayan insanların tonqaldır. Ala yox. Oy bla, vurdum pul töküldü. Ana hardan? Nə töküldü o? Burada şey kimi
Banktan o şeyler var ey. Allah bank yok, pinata da nerede o? Dıdıdın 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 vururlar. Pinata, pinata. Pinata ha, pinata neydi bre? Döşün ha, pul çıkır. Döşün ha bre. Sönür pul çıkır. Ha kutu ta. Banklarda collector var ey. Ben ha vurdum. Borçları çıkardır hepsine. Ha kutu ardı ta. Ha ha, mağaranı da ağdırsız gözlüyün. Hani pul? Kutu ardı ta. Ben ay. Kim harda neden? Yandı babaş. Baba ay sabah böyle git yakşı şıklandırırsan her yeri. Ha bak bu pis oldu bak. Ha bizde indi uca bize şey lazımdı. Rebrizer. Ona göre de izleyirsiniz bayağı gittiğim yere. Ona göre ben dediğim yere gidek. Ha ona kaydak. Ondan sonra da sür babaş sağ. Sür. Sür ama oğlu sür. Aa burada, aa burada yer var, burada yer var. Onu. Hamza. Ne oldu ha? Korktum. Korona geldi. Hamza korona geldi. Ama ben görmedim. Bura bir an var açık. Çadırların kabağına. Ay buranın neseyini de aktarırdık biz. Ah, kırmızı neydi? Getmiş şey, getmem şey. Getmemişi. Ama biz buradan getmiştik de geçen defa, geçen şeyde videoda. Buradan yaşı girmiştik. Öyle, kırmızı ele ona. Yaşı. Yo, yaşlılara girmemişik. Yaşlı. Bırak, siz başa düşürsünüz ki ben gittim. Ha düz deysen yaşıl, düz deysen yaşıl. Aynı insanlar, ben dediğim yere herhalde gitmedi, orada nasıl olabilir? Gel yazdırak gidelim. Bırak, düz diyelim. Yazdırak, yazdırak. Bir tane bunu